Azərbaycana kreditin geciktirilməsinə görə yeni qaydalar müəyyən edilir. Axaraz xəbər verir ki, bu barədə məsələ Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin bugün keçirilən iclasında müzakirə edilən mülki məcəlləyə dəyişiklikdə öz əksini tapıb. Dəyişikliyə əsasən məcəllədə və müqavilədə ayrı qayda nəzərdə tutulmayıbsa, borclunun pul məbləğini ödəməsini geciktirməsinə görə kreditorun tələb edə biləcəyi məbləğ məhdudlaşdırılır. Bu halda geciktirilmiş vaxt üçün geciktirilmiş məbləğə görə illik 5%-dən çox olmamaq şərti qoyulur.